Axşamınız xeyir olsun. Bakı vaxtı ilə saat 19-dur. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin bu saata hazırladığı buraxılışı mən Əfsanə Mehdiyeva təqdim edəcəm. Amma əvvəlcə anonslar. Cəbrayıla növbəti köç reallaşdı. Bu dəfə neçə ailənin yurd həsrətinə son qoyuldu. Xankəndi şəhərinin enerji şəbəkəsi müasirləşdirilir. Necə? Birazdan biləcəksiniz. Bakıdan Şəmkir, Yevlax və Gədəbəyə getmək istəyənlərin diqqəti bizdə olsun. Bilet var. Heç 5 simli kamança görmüşdünüz? 1 simin əlavə olunması kamançıya hansı yeni imkanlar verib? Region xəbərlərinin bu dəfəki buraxılışında görəcəksiniz. İndi isə daha ətraflı. Bugün Cəbrayıla növbəti köç reallaşıb. Ölkənin müxtəlif ərazilərində müvəqqəti məskunlaşan 40 ailə, 123 nəfər paytaxtın Qaradağ rayonundan yola salınıb. Bununla da indiyə qədər Cəbrayıl şəhərində 117 ailənin, yəni 364 nəfərin daimi məskunlaşması təmin edilib. Laçın və Ukraynanın İrpin şəhərlərinin qardaşlaşması haqqında memorandum imzalanıb. İmzalanma mərasimindən sonra Ukrayna nümayəndə heyətinin Laçın şəhəri ilə tanışlığı təşkil olunub. Qonaqlar kitabxanada, Laçın şəhər 2 saylı tam orta məktəbdə, Hocas filmin çəkiliş pavilyonunda, Gilavi Yaradıcılıq Mərkəzində və Sus kəndi uşaq baxçasında olublar. Xankəndi şəhərinin isə enerji şəbəkəsi müasirləşdirilir. İşlər çərçivəsində şəhərdə qapalı tipli yeni yarımstansiyanın tikintisi aparılır. Yeni yarımstansiyanda müasir tipli yanğından mühafizə sistemindən tutmuş, kiber təhlükəsizliyə qədər bütün tətbiqlər quraşdırılacaq. Şuşa şəhərindən Xankəndiyə ən çətin dağlıq və meşəli relyefdə 2 dövrəli Xankəndi 1, Xankəndi 2 yüksək gərginlikli ötürmə xəttinin çəkilməsinə start verilib. Artıq ümumi uzunluğu 11 kilometr olan hava xəttinin çəkilməsi yekunlaşıb. 1,8 kilometr məsafədə yeraltı kabel xətti çəkilməkdədir. Ən əsası isə Xankəndidə müasir şəhər şəbəkəsi modelinə uyğun olaraq qapalı tipli yarımstansiyanın tikintisinə başlanılıb. Xankəndi yarımstansiyası işğaldan azad edilən ərazilərdə 110 kilovoltluq gərginlik sinifi üzrə tikilən ilk qapalı tipli yarımstansiyadır. Belə ki, burada kabel zirzəmisindən tutmuş 110, 35, 10 kilovoltluq paylayıcı qurğulara, o cümlədən hər birinin gücü 63 MV olan transformatorlara qədər bütün avadanlıqlar məhz binanın daxilində yerləşdiriləcək. Yarımstansiyanın qapalı tipdə tikilməsi daha az yer tutmasına, avadanlıqların uzun müddətli istismarına, müasir standartlara uyğun estetik görünüşünə, təhlükəsizliyinə və digər amillərə görə daha əlverişlidir. Yeni yarımstansiyada müasir tipli serji yanğından mühafizə sistemindən tutmuş, kiber təhlükəsizliyə qədər bütün tədbiqlər quraşdırılacaq. Qeyd edək ki, Xankəndi yarımstansiyasının ərazisində həm də anbar, qazanxana, maşın mexanizmlərinin təmir sahəsi və başqa yardımçı binalarda tikilir. Xankəndi yarımstansiyasında işlərin yaxın aylarda başa çatması planlaşdırılır. Ölkənin digər bölgələrində də tikinti quruculuq işləri davam etdirilir. Bakı, Qazax, Gürcüstanda dövlət sərhəddi avtomobil yolunun 130 kilometrlik Gəncə-Qazax-Gürcüstan sərhəddi hissəsinin genişləndirilməsi yekunlaşmaq üzrədir. Layihəyə əsasən torpaq yatağının ümumi eni 27,5 metrdə yol 4 hərəkət zolağından ibarətdir. Tikinti işləri 3 lot üzrə icra olunur. Birinci və ikinci lot, həmçinin üçüncü lotun bir hissəsində işlər yekunlaşıb. Hazırda tikinti magistralın 28 kilometrlik Qazaxbəyli-Gürcüstan sərhəddi hissəsində davam etdirilir. Bakıdan Şəmkir, Beyləqan, Gədəbəy rayonunun Novivanovka kəndinə onlayn biletlər satışa çıxarılır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin məlumatına görə biletim.az portalına daha əvvəl mövcud olan Bakı-Kürdəmir, Bakı-Siyəzən və Bakı-İsmayıllı marşrutları üzrə də əlavə reislər daxil edilib. Bakı-İsmayıllı marşrutları üzrə Şamaxı şəhəri Aralıq məntəqəsi kimi təyin olunub. Bununla da onlayn formada 45 şəhər və rayona 74 istiqamət üzrə bilet almaq mümkün olacaq. Müzik
Şəkidə su və kanalizasiya xətlərinin yenilənməsi istiqamətində görülən işlər başa çatmaq üzrədir. Demək olar ki, şəhərin bütün küçələrində təmizlik hökm sürür. Ancaq bunu şəhərin qədim küçəsi Fətəli məhəlləsi deyilən əraziyə aid edə bilmirik. Çünki burada kanalizasiya quyularının daşması sakinlər üçün əməlli başlı problem yaradıb. Nəzərə alsaq ki, Şəki həm də turizm şəhəridir, deməli məsələ bir qədər də ciddidir. Mövzunu həm yerində araşdırmaq, həm də adiyyatı qurumların məsələyə münasibətini öyrənmək üçün reportaj hazırlamışıq. Kanalizasiya xətləri daşır, çirkab ətrafa yayılır, hətta yaxınlıqdan keçən çay da çirkləndirilir. Bura qədim Şəkinin tarixi yerlərindən biri, şəhərin ən mühüm memarlıq komplekslərini birləşdirən və Qurcana çaya paralel uzanan əsas küçədir. Ərazidə bir-birinə çoxlu sayda yaxın evlər yerləşir. Ancaq sakinlər belə bir tarixi məkanda yaşamaqdan heç də məmnun deyillər. Çünki kanalizasiya sisteminin acınacaqlı vəziyyətdə olması onların həyat tərzinə birbaşa təsir edir. Şəhərin əksər hissəsində kanalizasiya sistemi yenilənsə də, nədənsə bu ərazi, yəni Bəxtiyar Məmmədov və Paşa Əliyev küçələri layihədən kənarda qalıb. Xoşa gəlməz mənzərə bura gələn turistlərin də gözündən qaçmır. Kanalizasiyamızın üfunətli iyi, turistlər də gəlib bunu görəndə istər-istəməz onların Şəkiyə qarşı münasibətləri bir şəkil olaraq Azərbaycanla bizi narahat edir. Bu kanalizasiyadan axması nəticəsində inanın ki, mirçəklərin sayı çoxalıb. Kanalizasiyanın axması nəticəsində yay vaxt üfunət iyi vurur, dəhşət üfunət iyi vurur, dözülməz dərəcədə üfunət iyi vurur. Sakinlər adiyyatı qurumlara müraciət etdiklərini, ancaq məsələnin həlli istiqamətində heç bir iş görülmədiyini deyirlər. Düşürsə məhlədə oturmağa, mülçəklərinin otura bilmirik, bilmirik, nə tər olur bunların axırı. O qədərdir, baxırlar, gəlirlər, amma qeydinə qalan yoxdur bu məhlər. Qurcana çayının məcrası təmir edildikdən sonra bütün bu kanalizasiya xətləri qarşısı kəsilib, bunlar artıq çaya axmır və gördüyünüz kimi artıq daşaraq asfalt yola şəhərə yayılır. Gördüyünüz kimi burada artıq başqa bir ekosistem yaranır, asfalt sıradan çıxacaq və buna hələ kili baxan yoxdur. Məsələ ilə bağlı İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətindən ASTV xəbərə bildirildi ki, sözü gedən ərazidəki köhnə kanalizasiya xətləri də yeni şəbəkəyə qoşulacaq. Artıq asfaltın qazılıb təmir işlərinin aparılması ilə bağlı yerli icra hakimiyyəti ilə sənədlər həll olunub. Qeyd edək ki, Şəki şəhərində ümumilikdə 314 km su, 294 km kanalizasiya kollektorunun inşası nəzərdə tutulub. 8000 kub metrlik su təmizləyici qurğunun tikintisi başa çatıb. Bütün bu layihələrdən yekunda 80 minə dək sakin faydalanacaq. Əli Səmədov, İbrahim Mustafayev, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Şirvanda narkotik vasitənin qanunsuz dövriyyəsi ilə məşğul olan, əvvəllərdə məhkum edilmiş Sabirabad sakini saxlanılıb. Ağaqolu Tağıyevin üzərindən 2 kiloqramdan artıq heroin aşkarlanıb. Onun narkotik vasitəni sosial şəbəkələr vasitəsilə tanış olduğu şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşından aldığı müəyyən edilib. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır. Aran bölgəsində sahələrdən qırmızı çuğundurun yığımına başlanılıb. Geniş şəkildə becərilən və bitkin yüksək məhsuldarlığı eyni zamanda gəlirli olması ilə seçilir. Torpaq mülkiyyətçilərinin yüksək məhsuldar sortların əkininə üstünlük verməsi nəticəsində sahələrdə bol məhsul yetişib. Çuğundurun şəkərli faizi də kifayət qədər yüksəkdir. Hacıqabulda 2000 hektardan çox ərazidə əkilən şəkər çuğundurunun kütləvi yığımına başlanılıb. Bu il hava şəraitinin ötən ilə nisbətdə mülayim keçməsi məhsuldarlığa da təsir edib. Müasir üsulla becərilən çuğundur toxumları həm keyfiyyətli, həm də məhsuldar olub. Hexsara məhsuldarlığı biz torpaqdan asılı olaraq ümumilikdə 50-100 ton arası məhsul götürürük. Təqribi 300 hektara qədər ərazimiz silibdir. Ortalama şəkərliyimiz 17-18 arası dəyişir. Müzik
Məhsul yığımı təsərrüfatın ən çox əziyyət tələb edən və mürəkkəb prosesidir desək yanılmarıq. Əlbəttə ki, prosesin müddəti işçi qüvvəsindən asılıdır. Bununla yanaşı, sahədə məhsulun optimal müddətdə yığılması üçün isə 4 ədəd şəkər çoğunduru yığan kombayn çalışır. Çoğundur sahələrdən xüsusi texnikalar vasitəsilə yığılır və bu texnikanın əsas özəlliyi odur ki, məhsul itkisi olmur. Eyni zamanda yığılan məhsul heç bir zərər görmür. Yığılan məhsulun emalına gəlincə, kalibri 900-1500 qram aralığında dəyişən şəkər çoğunduru İmişlidə qəbul məntəqəsinə təhvil verilir. Burada laboratoriyada analiz olunub, şəkərlilik faizi müəyyən olunur. Daha sonra qəbul olunur, yuyulur və emala ötürülür. Bu çuğundur əkininin müsbət xüsusiyyəti ondan ibarətdir ki, bu çuğundurun bazarı var. Hər hektarın maya dəyəri o birisi bitkilərdən çox aşağıdır. Şəkər çuğunduru devlət tərəfindən hər tonla 18 manat subsidiya verilir. Yaxşı agrotexniki qaydada qulluq eləyərsənsə 19% şəkərli ilə 94 manat hər tonla pul verir. Ümumiyyətlə, bu il əkin sahələri və məhsuldarlıqla yanaşı çuğundurun alış qiyməti də artıb. Belə ki, ötən il 16% şəkərlilik dərəcəsi ilə məhsulun tonu 81 manat idisa, bu il 85 manatdır. Yəni, keyfiyyət kəmiyyətə uyğunlaşdırılır. Artan hər faiz şəkərlilik dərəcəsinə görə əlavə 4 manat. İndiki dövrə qədər 45 min tona yaxın şəkər çuğunduru istehsal etmişik və bu yığım da davam eləyir. Və ilin sonuna qədər də biz 280-290 min tona yaxın şəkər çuğunduru istehsal edəcək. Və nəzərdə tutduğumuz kimi şəkər çuğunduru şəkərli faizi 15% isə orta məhsuldarlığımız isə 45 ton olacaqdır. Qeyd edək ki, növbəti ildə çuğundur əkiləcək sahələrin artırılması nəzərdə tutulub. Belə ki, Respublikanın 30-a yaxın rayon ərazisində əkin sahələrinin 9 min hektara qədər genişləndirilməsi planlaşdırılır. Elnur Ələkbərov, Rəşidə Zülfüqarova, Seymur Novruzov, ASTV Xəbər. Gəncədə Azərbaycanın milli parklarının tanıtımı tədbiri keçirilib. Biomüxtəliflik, təbiətin harmoniyası devizi altında keçirilən tədbirdə ölkəmizdəki 10 milli parkın hər birinin özünə məxsusluğunu əks etdirən stendlər yer alıb. Video çaqlar, ekoturizm marşrutları nümayiş etdirilib. İştirakçılar arasında Eko Viktorina keçirilib. Proqramda canlı ifalar və milli rəqslər də yer alıb. Mühüm layihələrimiz var. Yeni milli parkın yaradılması, Avazan Əliçay və Axar-Baxar dağ silsiləsi ərazisində yeni milli parkın yaradılması 2024-cü ilin sonuna qədər planlaşdırmışıq. İlisi Dövlət Təbiət Qoruğunun bazasında yeni milli parkın yaradılması və yeni bir geoparkın Abşeron vulkanları Dövlət Təbiət Qoruğunun ərazisində bazasında geoloji parkın yaradılması planlarımız var. Bizim tələbələrimiz hamısı buradadır, hamısı iştirak eləyir. Müxtəlif sorğular keçirirlər. Bütün qoruqların iştirakçıları ilə, nümayəndələri ilə öz suallarını verdilər. Və belə bir sərgilərin keçirilməsi xüsusilə Gəncədə bizim üçün bir fəxirdir. Bir qədər də sənətdən, incəsənətdən danışaq. Kamançanın simlərini artırıb imkanlarını genişləndirmək bu alətin ifaçılarını hər zaman düşündürüb. Qubalı Məmmədəli Cəfərovun kamançası bu baxımdan başqalarından fərqlənir. Bir simi artıqdır. Bu kamança necə düzəldilib və ifaçıya hansı üstünlükləri qazandırıb? Bu barədə reportajımız var. Məmmədəli Cəfərov 50 ilə yaxındır kamança ifa edir. Hamı kimi bu sənətə 4 simli kamança ilə başlayıb. 5 simli kamança isə ona atası Nadir Cəfərovdan yadigar qalıb. Atası uzun müddət kamançanı təkmilləşdirmək üzərində işləyərək 1983-cü ildə bu musiqi alətinə 5-ci simi əlavə edib. Bunu üstündə çox işləyib o. Əvvəl qolu biraz yoğun götürmüşdü, görürük ki, yox, ələ sığmır. Sonra məcbur oldu ki, daha ne cürləyim, xələgücəyə balacalışdırıb, sim yerlərinin ölçülərini biraz darlaşdırıb ki, həmin şey gəlib burada da alınsın. Rahat işləmək olurdu.
5-ci sinifin əlavə olunması kamançanın görünüşünü dəyişməsə də ifa imkanlarını genişləndirib. Bununla bağlı vaxtilə Azərbaycan Dövlət Konservatoriyasının Xalq Çalğı Alətləri kafedrasında da müzakirələr aparılıb və bəyənilib. Bu dəmçində məsələn bir var, bu səsi verəsən, bir də var. Bu cə geniş belə muğama deməli şirinlik verir. Orkestrdə məsələn bu səs yoxdur. Bəndə məsələn. Belə səslər yoxdur da. Ona görə həm orkestr, həm də muğam üçün ona görə tətbiq elədi ki, muğamlarda qoy geniş istifadə eləsinlər. 5-ci sinif kamançaya xüsusən muğam ifası və xanəndəni müşahidə edən zaman fərqli səs çağrıları verir. Musiqidə ifa edərkən əgər biz dəm deyirik də, kök deyirik. O olmayan da xanəndə ondan zövq ala bilmir. Yəni oxuduğunu nə qədər çalıq olsa da o dəm ki, o kökü ki almır, o ifa istədiyi kimi alınmır. Amma həmin səs 5-ci sinifdən olanda mən dəfələrlə çıxış eləmişəm Məmməd Əli müəllimə. Çox yəni fərqli bir abu hava yaranır. İstərsiniz insan oxuduğundan özü ilham alır. Məhəmməd Əli Cəfərov 5 simli kamançanın geniş tətbiqini vacib sayır və onun yayılmasını ansambl və orkestrda ifa olunmasını arzulayır. Onun fikrincə, bu musiqimizə əlavə rəng qatardı. Elnur Teymurov, Elçin Qurbanov, Vüsal Əməzadə, ASTV Xəbər. Və sonda sabah olan hava məlumatını nəzərinizə çatdırmaq istəyirəm. Sabah hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz əsasən dağlı və dağətəyi rayonlarda fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcək. Yüksək dağlı ərazilərdə isə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 22-27, dağlarda gecə 3-8, gündüz isə 10-15 dərəcə isti olacaq. Belə, bugünə təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.